Dövlət Turizm Agentliyinin əməkdaşlarının koronavirus əleyhinə peyvənd olması çərçivəsində təkcə bugün 120 nəfər vaksinasiyadan keçəcək. Bu sözləri isə qurumun sədri Fuad Nağıyev ona peyvənd vurulduqdan sonra jurnalistlərə açıqlamasında deyib. Bizdə bugün, ancaq bugün bizdə 120 nəfər həm aparat işçiləri, həm də bizim tabelimizdə olan müəssisələrin işləri bura gələcəklər və vaksinasiyanı keçəcəklər. Biz Dövlət Turizm Agentliyi olaraq biz bütün sənayeni çağırırıq ki, gəlsinlər və vaksinasiyanı keçsinlər. Niyə görə? Çünki əgər biz normal həyata qayıtmaq istəyiriksə, mütləq vaksinasiyanı keçməliyik. Xatırladaq ki, ölkəmizdə keçirilən vaksinasiya nəticəsində artıq əhalinin 1 milyondan çoxu virusa qarşı peyvənd olunub. Biz də öz növbəmizdə xalqın, cəmiyyətin sağlamlığı üçün hər kəsi bu prosesdə fəal iştirak etməyə çağırırıq. Fərid Yusifov, Vahab İmanzadə, Eldəniz Əhmədov, Lider TV.